Salam əziz izləyicilərimiz, mən psixoloq Məmmədova Aytəkin. Bugünkü mövzumuz xəyanətlə əlaqəlidir. Mövzumuza keçmədən öncə kanalımıza abunə olub, videomuzu like etməyi və öz fikirlərinizi bölüşməyi sizdən xahiş edirəm. Xəyanət nədir? İnsanlar nəyə görə bir-birlərinə xəyanət edirlər? Kişilər və qadınlar hansı xəyanəti edirlər? Xəyanətin növü rasional və emosional olmaqla iki yerə bölünür. Rasional xəyanət daha çox məntiqi, yəni intim cəhətdən olan xəyanətdir. Bu daha çox kişilərdə rast gəlinir. Və kişilər üçün sadəcə heç bir bağ qurulmadan müəyyən instinktiv tələbatlarını ödəmək üçün həyata keçirilən bir prosesdir. Emosional xəyanət nədir? Daha çox qadınlar arasında rast gəlinib. Qadınlarda isə emosional xəyanət yoldaşından istədiyi diqqət və qayğını almamaq, yoldaşını yetərli görməmək və əsas səbəblərdən biri də yoldaşının ona xəyanət etməsi və qadının yaşadığı hisslərini yoldaşı başa düşməsi üçün ondan aldığı qisasdır. Və qadınlarda daha çox emosional bağlanma, qayğı və diqqət tərzində bu münasibət başlayır. Necə olur ki, xəyanət bağışlanılır və necə olur ki, insanlar bir-birlərinə yenidən güvənə bilirlər? Təbii ki, burada hər iki tərəf istəkli olmalıdır və bir-birlərini bağışlamaq üçün belə deyək, bir-birlərinə qarşı yenidən müsbət fikirləri olmalıdır. Güvən hissi yenidən formalaşmalıdır. İlk öncə peşmanlıq olmalıdır. Daha sonra bir-birini bağışlamaq üçün müəyyən cəhdlər olmalıdır. Və belə deyək, bu xəyanəti əsas yaradan səbəb xarakterdəki boşluqlardır ki, hansı ki, insanların keçmiş travmaları ilə əlaqəlidir. Bu travmalar aradan qalxdıqca və bir-birləri üçün çabaladıqca, təbii ki, xəyanət problemi aradan qaldırılır. Məni dinlədiyiniz üçün təşəkkür edirəm. Hələlik, gələn görüşlərdək.